Bir alim deyirdi, danışın Allahla. Deyin ki, gəlmişəm. Desən, niyə bu qapıya gəlmişsən? Deyin ki, başqa qapı tanımıram axı. Bütün qapılara getdim, hamının vəfasızlığını gördüm. Qapılar üzümə bağlanıb, indi sənin qapıya gəlmişəm. Birdən desə ki, niyə gecikmisən, indi gəlmişsən? Onda cavab ver ki, mən itirmişdim, yolumu azmışdım. Ona görə gec gəlmişəm. Birdən səndən soruşsa, nə gətirmirsən? Dinən sınıq qəlbimdən başqa heç nəyim yoxdur. Övliyalardan birinə dedilər ki, Allahın qapısına gedəndə nə hədiyyə aparaq? Dedi, elə şey yaparın ki, onda olmasın. O nədir? O sınıq ürək, ağlar göz. Bu şəkildə gedin Allahın qapısına. Dinən sınıq ürəyimdən, qəmli qəlbimdən başqa